chip on us, man. I got this, yeah. Merhabalar dostlar, bugün yine Dərəsov bir videosunun karşımızdayım. Özüm tək iki nəfəri karşı vuruşacağım. Yani böyle bir video eləşi yoxdur Azərbaycanda, mən bildiyim. Coşkun, bu var böyle video yoxsa yox? Yox. Deyəsən yoxdur. Bu şimdi iki tane de rəqibim, yani ki idmançılardır. Biri kardeşim John idi, Asiya çempionudur. Yani bütün idman növlərindən vuruşub da bu şarkı. Boksdan da vuruşub, nə bilim, kickboksdan da vuruşub. Bir də ki Alex'dir, i-butonunda kanal olacaq. Və aşağıda da link olacaq. Keçin, abone olun, dəstək olun. Alex də kimdir, gəlin sizə deyim. Ali İbrahimovdur. Rusiyada yaşayan Azərbaycanlıdır. Özü də ki Xalam oğludur, dünya çempionudur. Yani bu da bütün idman növlərindən çıxıb başa vuruşur da Rusiyada Azərbaycan təmsil edir. Və çox uzatmadan istəyirəm keçin qırğına, yəni ki və beləliklə gəlin bir dənə beləkdən bir dənə bədənə vuraq və sizə qaydalar başlayalım. Deməli nasıl qaydalar necə olacaq? Bu ikisi bir ikinən çurban, yəni ki mənə qarşılaşacaqlar. Hə? Amma məsələləşdirlər. Qaydalar deməli dostlar belə olacaq. Mən iki nəfərə qarşı vuruşacağam. Polni MMA stilidir demiyorlar ki. Prosta ayaqla zərbə çox moşlu vurmaq olmaz. Nəyə görəsə deyim. Çünki hər altı güləşimizdə barsovka var. Yəni zəd eləyə bilər də pol. Amma belə ki vecimə deyirəm. Belə bir ki kef elə görəm. Qabağında canavar var. Başa düşsün. Canavarın da öldürəcək. Nəsə dostlar. Çox uzatmadan keçək döyüşümüzə. Və dostlar, qaydaları sizə başa saldım. Prosto yenə də biraz məlumat verim, özünüzdə mən. Yəni, xoşbəxt olasınız. Baxarıq, sənin axırıncı videondur məncə. Olsun da. Bunun transferi kimi yapmışsın. Deməli dostlar, belə bir şey deyim. Qaydı qanun belə olacaq. 3 dəqiqə ərzində timer olacaq. 3 dəqiqə. 1 minut dəqiqə. 3 dəqiqə ərzində əgər mən dözsəm bunlara, yəni təslim olmasam və aşmasam, belə deyim, yəni nakavtı getməsəm, mən qalib gəlirəm. Amma bunlar, bunlar özləri. Mən səsən pavun işləməyəcəm ki, çox dişi olmasın, bilirsən. Özür dilərsən, mən sizə demirəm. Mən sizə pavun işləməyəcəm. Hələ, çox uzatma, davay. Öz azaldıma pavun qaçana bilərəm, arxamda cuma bilərsiniz. Dedim, 3 dəqiqə də olsa mən dözməliyəm, fərq yoxdur. Zalın qırağa çıxa bilmərəm, amma hər yana qaça bilərəm yani ki. Biz brasov qata bilərik. Hər şey qədər. Silonda, axırıncı videodur. 100%. Başlayırıq dostlar indi. 3 dəqiqə Hüseyin. Knopkanı basanda timer şeyə baxarsan, videonun timerına da bildin. 3 dəqiqə dözsəm qalibəm. Davay. Qorxmursan Zeyfs? Al qorxunadır sən də. Getdi. Davay. Başladı. Point. Mamus, siz açılmazsınız. Xiyar bilə. Atışan ol bu. Alo, var. Hələ bir şey. Diz niyə vurursan? Canaz mı? Bir atışmaz, hə? Şut. Uy, blöd. Damağıma dəyib, hə? Boş şey. Ramazan olur. Gəl, gəl. Gəl. Ha? Çək ki başla. Çək ki. Qayın, qalxın, hə, kişi ol, hə. Kişi ol, hə, baba. Başım getdi, məni saxlamaq lazım. I'm just a kid who wants to learn each day. I grow some more. I like exploring. Oh, sen kimsin? Sen mədiz atırsan? Kimsin sen mədiz atırsan? Bir göz onu mənə bırak, çəkin. Çəkin, mən üstüm. Kimə diz attın be? Çıvış. Kimə diz attın? Ha? Ha? Ne? Ya beni saklamak.
sifəti qanıb ona. Dayan dolu. Ay sifəti qanıb. Ola. Elə bunun. Elə bunun da var. Hədə. Sən gözün açdı. Gözüm bu burnunuz qanıb. Hayır hayır. 30 30 işte. Ha? 30. Mən heç çox işləmirdim. Deyən görürdünüz də bu balacamızdır. Mən başım mən məşqirəmə baş başım zəhər. Mən axırıncı videoda. Gördüm özü deyiləm. Onu görə vurmuram uşağı. Məşq eləmir ona görə düşmür lazımdır. Buruna qalsın. Onu qrupa batmaq lazımdır ya. Başlayın dostlar. Yəqin ki like edərsiniz videomuzu. Bu yəni ki idmandır, idman sağlamlıqdır. Burası biz de eğlendik üstelik şimdi gündüzdü. İstedik ki idmanlara həvəs olaraq. Sizden xahişim olur ki dostlar, video like edin ve kanalımıza abone olmayı unutmayın. Məqsədimiz 1 milyon abone olmaqdır. Öpürəmamızı bulanın da kanalına abone olun. İyi butonunda olacaq. Bir de siyada oyun kanalına abone olun. Siz de özümü göstər. Sağ olun. Öpürəmamızı sağ olun. Zəyyəfimizdir şu an.